Ötən gün akşam, bugün səhər saatlarına da Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan Dövlət Sərhədinin Qarakilsə rayonunun Nuravan, Basarkeçər rayonunun Subatar yaşayış məntəqələri və Gorus rayonu istiqamətlərində yerləşən mövqələrindən ordumuzun Laçın rayonunun Əhmədli və Hacılar, Kəlbəcər rayonunun Zivil yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb, məlumatı müdafiə Nazirliyi yayıb.